laborant adıyla işe 4000 verib götürdüyü ziyafət qurbanı da xadimə vəzifəsinə təsdiqlənsə də tədris hissə müdiri Şəfəq Balıyevanın kabinetində 7 ay katibə işləyir. Hər ay hazırlıq keçən müəllimlər könüllü surətdə aşağı-başı 10 manatdan məktəbə yardım verirlər. Bunu da Şəfəq Balıyeva yığır. Kanalımıza müraciət edən Yasamal rayon sakini Kəmalə Əzimzadə bildirir ki, o Akif Abdullayev adına 211 saylı orta məktəbdə Azərbaycan dili müəlliməsi işləyir. O deyir ki, məktəb direktoru Həcər Məhmudova onun digər müəllimlərlə üz-üzə qoyur. Belə ki, direktor 4000 manat qarşılığında laborant adı altında Ziyafət Qurbanovanı işə götürüb. Bundan əlavə isə məktəbdə hazırlıq keçən müəllimlərdən hər ay 10 manatdan pul yığılır. Şikayətçi kanalımız vasitəsilə məktəbdə baş verən nöqsanlarla bağlı ölkə rəhbərliyinə və aidiyyatı qurumlara müraciət edərək tədbir görülməsini xahiş edir. Daha ətraflı video süjetdə. Rayon sakini Akif Abdullayev adına 211 nömrəli tam orta məktəbin Azərbaycan dili müəlliməyəm. Müraciətim, arxalandığım, güvəncəyirəm, Ali Baş Komandan Prezidentim İlham Heydaroğlu Əliyeva və birinci leyce Mehriban xanım Əliyevayadır. 34 ildə işlədiyim kollektivlə 4 ilin direktoru Həcər Mahmudova son bir ayda məni üzrə qoyub. Günahın isə səhvlərini üzünə döməyindir. Laborant adıyla işə 4000 verib götürdüyü ziyafət qurbanı da xadimə vəzifəsinə təsdiqlənsə də tədris hissə müdiri Şəfəq Balıyevanın kabinetində 7 ay katibə işləyib və bu müddət ərzində iş vaxtı 5 ofis proqramına yiyələnib. Həcər Mahmudova bilinirmi ki, laborantı Bakı Baş Təhsil İdarəsi imtihanla işə götürür. Hər ay hazırlıq keçən müəllimlər könüllü surətdə aşağı-başı 10 manatdan məktəbə yardım verirlər. Bunu da Şəfəq Balıyeva yığır. Toplam 350-390 uşağın haqqı ya seyfdə olmalıdır, ya da qəbzlər olmalıdır hara xərcləndiyi haqqında. Halbuki göstərdiyim videolardan da göründüyü kimi döşəmədəki taxtalar sınıq, metlaqlar sınıq qopur, jalüzlər qopmuş, ayaq yollarında qapılar bağlanmır. Qıfıl lampa, vedrə, yüklü maddələr, pov əskisi, A4, silgi, daha nələr nələr, hamısı valideynlər tərəfindən alınır və hətta yay aylarında sinif otaqlarında valideynlər çarəsiz qalıb könüllü təmir edirlər. 10-11-ci siniflər əsasən Azərbaycan bölməsi, 7-ci dərs məktəbdə olmurlar. Uşaqların kütləvi surətdə məktəbdən yayınmasına, qaçmasına müdiriyyət tərəfindən şərait yaradılır. Seyinki işçi olan daha 2 nəfər əllərinə bir gün belə süpürgə almayıblar. Onların sahəsini və həyəti yığışdırmağa isə digər xadimələr, xadimçilər cəlb olunur, istismar edilir. Direktorun yaxın kadrları tədris hissə müdiri, dərs hissə müdiri deməli, pullarını yığan Şəfəq Balıyeva və təsərrüfat işləri üzrə direktor müəllimi Rauf Xankişiyevdir. Məktəb xlor və su sabundan başqa heç bir şeylə təchiz olunmur və mən bunu ətraf məktəblərdə belə problem yoxdur. Bu iradlar Rauf Xankişiyevə bildirdik də, o mənə dedi ki, sinif qapının üstündəki Heydər Əliyevin dil haqqındakı kəlamını təcili çıxartmalısan. Mən də gülümsündüm və dedim ki, yəqin dərsi direktordan almışsan. Direktor Həcər Mahmudova da yaş həddi ilə əlaqədar Şuşa Fatihi, Qazi Atası, bütün məktəbin işini görən Valiyyət Qasımovla müqavilə bağlamayacağı haqda Bakı Baş Təhsil İdarəsində müraciət eləmişdi. Lakin Bakı Baş Təhsil İdarəsi Ali Baş Komandanın göstərişini əsas tutaraq Valiyyət Qasımovla müqaviləni uzatmışdı. Demək, direktor və müavirlər ölkə başçısına qarşı qərəzli mövqe tuturlar. Məktəbdə cib karton lövhələrlə sinif otaqları kitabxana tikilmiş, hətta məktəbin birinci mərtəbəsi arxa tərəfdən dəmir reşotkalarla, barmaqlıqlarla pəncərlər bağlanmışdır. Fövqəladə Hallar Nazirliyinin buna göz yumması yol verilməzdir. Yanğını düşünmürlər. Yanğın zamanı uşaqlar necə xilas olacaqlar? Ümumiyyətlə, direktorlar bir şey unutmamalıdırlar ki, məktəb onların şəxsi mülkiyyəti deyil. Yeganə güvənc yerim olan Ulu Öndərin layiqli davamçısı cənab İlham Heydaroğlu Əliyeva və Mehriban xanım Əliyevayadır. Sizdən xahiş edirəm, mənim haqlı narazılığımı hər tərəfli araşdırılmasına göstəriş verəsiniz. Bu qəbildən olan direktor və müavinlərə təhsil müəssisəsini etibar etmək məsuliyyətsizlik. Qeyd edək ki, səsləndirilən fikirlərə görə kanal onun məsuliyyət daşımır və qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq.